Ermənistanın dövlət orqanları və bəzi restoranlarında Azərbaycan himni səsləndirilib. Bunu informasiya texnologiyalarının mütəxəssisi Rəşad İbrahimov deyir. Belə ki, o Ermənistanın bəzi dövlət orqanları və restoranlarının texnoloji boşluqlarından istifadə elərək buna ayrılıb. Rəşad İbrahimov deyir ki, bunun etməkdə məqsədi ermənləri hər zaman qorxu içində saxlamaqdır. Müasir dövrdə ən böyük silahlardan biri də sosial mediadır. Buradan ermənlərə psixoloji zərbə vurmaqla Onlarda çaşqınlıq yaratmaq, qorxu içində saxlamaq mümkündür. Mən bunu bir neçə videoda göstərmişəm. Bu çaşqınlıq da təbii ki, sələx sələx inşallah. Gözləyin. Oh, baxsın. Nə baxsalar.